Salam əziz izleyicilər. Bugün studiyamızın qonağı Rusiya prezidentinin yanında Milli Məsələlər üzrə Şuranın üzvü, Rusiya Talış Diyasporasının prezidenti İsmail Şabanovdur. Salam İsmail Məllim. Salam əleyküm Zabir Məllim. Salam əleyküm hörmətli, əziz və doğma televiziya tamaşaçılarımız. Çox sağ olun. Biz hətta sizin üçün darıxmışdıq. Çoxdan idi efirdə yox idiniz. Bu da ki, sizin işinizlə, talış işi ilə əlaqədar idi. Biz bu da bunu bilirik. Çox sağ olun ki, bugün vaxt tapıb bizim studiyamıza təşrif buyurdunuz. İsmail müəllim, aydın məsələdir ki, Qarabağda qızışan bu müharibə və bu müharibədən sonra Moskvada imzalanan bu sazişlər, razılaşma, yəni ateşkəs sazişi və ümumiyyətlə də bu ateşkəs sazişi imzalanandan sonra hadisələrin bu cür inkişafı həm maraq doğurur, həm də ki insanlarda təlaş doğurur. Nə baş verir? Bəli, biz düzdür, çoxdandır mən çıxmırdım. Səbəbləri var idi, başımız qarışıq idi. Həm də ki, o müharibə gedirdi Qafqazda, yəni Azərbaycan Ermənistan arasında. Yəni bu müharibənin adı budur. Azərbaycan Ermənistan arasında Qarabağ müharibəsi. Əslində bu müharibənin daha geniş məntiqi var, daha geniş məqsəd var bu müharibədə. Biz əlbəttə ki, ilk gündən çalışdıq ki, bu haqda biz danışmayaq, susaq, qoy xalq özü hər şeyi görsün, hər şeyi başa düşsün, öz fikrini formalaşdırsın, sonra biz bu haqda danışsaq daha yaxşı olardı. Yəqin, hörmətli bizim tamaşaçılarımız mənim bundan qabaqki çıxışlarımı yadınıza salarlar. Mən bir neçə dəfə xalqıma demişəm, müraciət eləmişəm ki, yaxın gələcəkdə böyük bir balalar gələcək, böyük problemlər olacaq. Yəqin bizi daim izləyənlər yadına salar. Bu balalarda çalışın, özünüzü gözləyin. Yəni, onlar da insandır, görsünüz ki, kim imkanı var, kimin imkanı yoxdur. Amma bu balalar olacaq, çalışın ki, bu balalar bizim xalqımızdan biraz azalsın. Əsus ki, bu alınmadı. Bəli, bu müharibə başladı. Artıq bu günləri, 13-cü gündür bu günləri. Bu günlə 14-cü gündür. 14-cü gündür, bəli. 14-cü gündür. Artıq müharibə davam edir. Baxmayaraq ki, Moskvada saziş bağlanılıb, yəni müharibədə Rus demiş ki, primir, yəni hələlik müvəqqətlis ateşkəs saxlanılsın və humanitar, yəni müharibə nəticəsində yaranmış humanitar faciəni aradan götürmək üçün, azaltmaq üçün. Nədir bu əsas məsələ? Bu müharibədə çoxlu insan qırğını baş verib. Yəni bugünkü bu müharibə, indiki müharibə qabaqki müharibələrdən çox-çox fərqlidir. Çünki bu müharibədə həm böyük hərbi texnikalarda istifadə olunub, çox təhlükəli hərbi texnikalarda istifadə olunub. Hər iki tərəfdən çox böyük qırğınlar var. Mən bu qırğınların dəqiq faktını demək istəmirəm. Çünki bu, ola bilsin, cəmat bizi düzgün başa düşməz və ola bilsin, böyük narazılar yarada bilər. O da deyə bilərəm ki, bu müharibədə yüzlərlə yox, minlərlə ölənlər var. Biz bunu bilirik. Və bu haqda biz də müraciət eləmişik ki, yəni müharibə zonasında böyük bir fəlakət, humanitar bir fəlakət yaranıb. Bu fəlakəti götürmək lazımdır. Məsəl üçün, çoxlu sayda ölülər və bu ölülər artıq orada yığılıb. Bu ölülər artıq, üzr istəyirəm, İraq olsun, mən
Yani ki birisi de ölü kalanda ne olur? Yani hiçbir tarafın imkanı yoktu ki onları kaladığında iyileştirmek için. Bildiğiniz gibi bu ölülerden çoklu sayıda talışlar var. Bu da bizi çok narahat eledi. Bu da şahsen ben müracaat eledim. Rusya devletinde yani muvafık organlara ki hayş edirik. Heç olmasa bu müharibə saxlanılsın. Bu ölüləri ata baba qayda qanunları ilə aparıb dəfn edə bilsinlər. Çünki bu yaxşı hal deyil. Deməli bu region balacadır. Çoxlu sayda ölülərin orada çürünməsi bu regionun özü üçün fəlakət gətirə bilər. Xəstəliklər yarada bilər. Yəni həm də ki sabahları, qohumları, qəbilələri göz üstə ola bilər. Düzdür, hakimiyyət üçün fərqi yoxdur. Deyərlər ki, itkin düşdü amma insaf deyil. Bunları təhvil vermək lazımdır və ata-baba qayda qanunları ilə bu şəhid olanları, şəhidləri dəfn eləmək lazımdır. Bu, bəli, bilirsiniz, yəni bu məqsədlə Rusiya prezidentini Xarici İşlər Naziri dəvət elədi Xarici İşlər Nazirlərinə, onları imzalatdırdı ki, heç olmasa bu perimiri olsun, ölülər və orada girov qalanlar, əsir düşənlər, heç olmasa dəyişilsin. Hələ indi qədər mənim tam məlumatım yoxdur. Yəni meydər dəyişdirilib ya yox. Amma mənim zənnimcə bu müharibə dayandırılmadı. Yəni ki bu müharibəni dayandırılmağına da mən inanmıram. Bu müharibə ilk gündən demişəm. Bu müharibə o müharibələrdən deyil. Bu müharibə olacaq uzun sürən müharibə. Hələ birinci günü mənə jurnalistlər zəng eləyəndə dedim, səhv edirsiniz. Buna 3 gün olacaq, nə 4 gün olacaq, nə 5 gün, nə 1 hafta. Bu müharibə olacaq, uzun sürən müharibə. Mən bu haqda hələ 3-4 ay bundan qabaq öz televiziya sizinlə burada çıxış elədim, dedim, ey cəmat, vəziyyət çətin olacaq. Sizi ağır imtihanlar gözləyir. İndi biz tam, biz hər şeyi açıq deyə bilmirik. O vaxt gəldi çatdı, artıq müharibə gedir. Yəni çox pis formada, çox təhlükəli silahlar da istifadə olunur bildiyiniz kimi artıq. Artıq nəinki müharibə pozisiyonla gedir. Yəni ki zonasında yox, zolağından yox, müharibə zolağından yox. Artıq müharibə, yəni atışma müharibə zolağından cəbhə zonasından qırağa çıxıb. Cəbhə zonasından çıxıb və artıq sülh, yəni insanların mülki insanlar. Mülki insanların evləri dağıdılır, şəhərlər dağıdılır. Yəni vəziyyət belə bir çətin formaya gəlib çıxır. Siz bu qədər... İsmail müəllim, bir sual da sizin ünvanınıza ünvanlamaq istəyirəm. Bu da ondan irəli gəlir ki, MDB məkanında belə bir söz gəzir, hətta bu kütləvi informasiya vasitələri də bunu yayırlar. Ya bu müharibənin başlanmasının bir səbəbi də Rusiyanın Paşinyanı qərb yönlü siyasətinə görə ümumiyyətlə Ermənistanı Rusiyanın dairəsindən, çevrəsindən aparıb ya qərb dövlətlərinə, Rusiya, Amerikaya bağlanmaqdan ötürü apardığı bu siyasəti və bunun nəticəsi də odur ki, Rusiya ya bu müharibə ilə Paşinyanı tənbih edir. Bilirsiniz, hər bir fikirdə, hər bir söhbətdə müəyyən dərəcə həqiqət var. Həqiqət ondan bağlıdır ki, bilirsiniz ki, yəni Ermənistan SSRİ dağılandan sonra Ermənistan Rusiyanın real forpostu olub. Ermənistanda Rusiyanın hərbi qüvvələri var. Uzun müddətdir ki, həm də ki, Ermənistan Rusiyada bütün təşkilatların üzvüdür. Həm ODKB, həm Avrasiya məkanında üzvüdür. Yəni, vəziyyət o yerə gəlib çatıb ki, Ermənistan əhalisi, Ermənistan xalqı azad Rusiyaya gəlib gedə bilir. Heç bir yəni, ograniçeni yoxdur, maniyyə yoxdur buna. Və Ermənistan diasporasının da Rusiyada özünə görə xüsusi çəkisi var. Amma son zamanlar biz gördük ki, yəni
Ermənistanda hakimiyyət dəyişikliyindən sonra, Sarkisyan gedəndən sonra Paşinyanki hakimiyyəti gəldi və Paşinyan dövründə Paşinyan siyasəti reiskə dəyişdi Avropaya tərəf, yəni qərbə tərəf və Ermənistana külli miqdarda çoxlu anti-Rusiya qüvvələri bıraxıldı, təbliğatlar. Yəni vəziyyət elə yerə gəlib çatdı ki, Yerevan şəhərində açıq aydın Rusiyaya qarşı yəni təxribatlar da aparıldı. Əlbəttə bütün bunlar dünyada və Rusiyada bir mənalı qarşılanmadı və Rusiya tərəfi bunları hamısı görürdü. Amma səbr edirdi Rusiya tərəfi. Amma baxmayaraq ki, həqiqətən də digər respublikalar içində, eyni zamanda Ermənistanda da ki, özünə görə çoxlu Rusiya pərəst qüvvələr var və Ermənistanda, yəni Paşinyan dövründə başladı bu qüvvələr sıxışdırılmağa. Açıq aydın bu göründü. Əlbəttə, Rusiya da bunu görüb və səbr elədi və moment gəldi, çatdı bu günləri. Azərbaycan hakimiyyəti tərəfindən bəyanat verildi ki, bizə imkan verilsin, biz təkbətək Ermənistanla vuruşmağa hazırıq, öz torpaqlarımızı geri qaytarmağa hazırıq. Birincisi, Azərbaycan yəni, müharibəyə başladı və bizim yəni, Rusiyanın, yəni ona qalsa, Rusiyanın Ermənistanla danışıqları və sazişi var ki, bir-birini qorumaq, təhlükəsizlik qorumaq. Amma Qarabağ isə bu təhlükəsizlik qərarına daxil deyil. Hamınız bilirsiniz ki, yəni bu ərazilər ki var, bu günləri Qarabağ ətrafı ərazilər, bu yəni hüquqi formada bütün dünya dövlətləri bunu Azərbaycanın bir hissəsi kimi tanıyır. Bunu Ermənistanın yəni, ərazisi kimi tanınılmır. Bunları Rusiyadakı neynə məlidik? Deməli ki, Azərbaycana deməlidir ki, sən ora niyə girmişsən və yaxud niyə müdafiə eləməlidir? Axı, bunun bir hüquqi əsası yoxdur. Əgər Paşinyan üzünü qərbə döndəribsə, onda bu məsuliyyət qərbin üstünə düşməlidir. Bunu Rusiyaya aiddir. Bizi söyəndə, yəni Rusiyanı söyəndə Paşinyan bunu fikirləşməli idi. Belə deyilmi? O da əgər deyirsənsə, bizi əgər söyürsünüzsə, buyurun, təkbətək vuruşun. Amma bizdən, bizi nədənsə günahlandırmayın. Əgər fikirləşirsiniz ki, Rusiya sizi incidir, sizi istismar edir, ya nə bilim, sizin müstəqilinizi əlindən alır, buyurun, biz qaldıq qırağa. Vuruşa bilərsiniz. Yəni, burada səbəblərdən bəli biri yox, yəni əsas səbəblərində biri Paşinyanın reallığa uyğun olmayan siyasətidir. O gərə bunu düşünməli idi, qabaqcadan düşünməlidir. Əgər sən Avropa pərəst, yəni anti-Rusiya qüvvələrini, vəzifələri gətirmişsənsə, Rusiya pərəst qüvvələri sıxışdırırsansa, sən bunları düşünməli idin. İlham Əliyev də çıxışlarında bunu həmişə vurğulayır. Əhsən, bəli. Bəli, İlham Əliyev də ki, indi öz aramızdır. İlham Əliyev diplomatdır. Yəni, İlham Əliyev güclü diplomatdır. İlham Əliyev də bu fürsətdən yəni, yaxşı formada istifadə edə bildi. Yəni, momenti dəqiq hesablaya bildi. Başa düşdünüz mü? Yəni, bu dəqiqlidir, bu düzgündür. Biz, əgər siyasi ekspert isək, əgər biz analitik formada fikrimizi demək istəyirsək, əgər biz düzgünlüyü deməliyik, yəni dəqiq faktı deməliyik. İlham Əliyev də yəni, bugünkü reallığı nəzərə aldı, vəziyyəti düzgün hesablaya bildi və müharibəni elan etdi və burada da prinsipcə Rusiya faktorunu düzgünlüyü ilə nəzərə ala bildi. Bu günləri bəli, Rusiya təkbətək qoyub və qarışmır. O ki, qaldı silah satmaq, hər iki tərəfə silah satmaq, mənim zənnimcə bu siyasət deyil, bu sadəcə biznesdir. Bu dövlətlər biznes edir, pulunu alır, malını satır. İstər İsrail, istər Rusiya, istər digər dövlətlər. Və biznesdə ki, tərəf yoxdur, bilirsiniz də. Və siyasətdə də ki, dost söhbəti yoxdur. Bütün dövlətlər öz maraqlarını düşünür.
Bütün devletlerin attıkları adımlar da öz maraqlarına hesablanır. Şimdi bu müharibənin səbəbi necə olacak? Kim udar, kim uduza, uca bizliği deyil. Anladın mı? Asas odur ki, yani Rusya dövləti Ermənistanla dəqavuru bağlayıb və imin Ermənistan həmin dəqavur, o DKP çərçivəsindeki dəqavur, Ermənistanın ərazi bütövlüyünü hesablanıb. Məsələ bundadır. Burada, əlbəttə ki, buradaki Erməni xalqının sualları, yəni pretensiya Rusya dövlətinə yox. Paşinyana olmalıdır. Yəni bu həqiqətdir. Bunu başa düşməlidir. Əgər onlar bunu düzgün başa düşmürsə, bu səhvdir. Yəni sual sizədir, sizə olmalıdır. Bu Rusya dövlətinə yox. Mən burada Rusya dövlətinin heç bir, yəni bu siyasətini bir səhvlik görmürəm. Bunu hər bir dövlət bu cür hərəkət edərdi. Bunlar başa düşməliydi ki, Rusya yaxındadır, qərb isə uzaqdır. Bu günləri biz görürük ki, qərb dövlətləri sadəcə olaraq bəyanatlar verir. Belə mi? Yəni, reallıqda bir şey yoxdur. Amma Rusiya dövlətindəki bu günləri oturub öz siyasətini güdür. Yəni, öz maraqlarını güdür. Eyni zamanda İranda belə, eyni zamanda Türkiyədə belə. Türkiyədəki Azərbaycanda həmin forma hərəkət edir. Məsələ bundadır. İsmail müəllim, əlbəttə ki, bu sualı da sizə verəcəkdim. Necə ki, siz burada qeyd elədiniz ki, hər iki tərəfdən çoxlu tələf olanlar var. Mən istərdim ki, bir sualı da sizə ünvanlayayım. Bizim belə baxdığımıza görə, bizim mənsub olduğumuz millət, Talış milləti, hansı ki biz onların hüquqları, onların haqları uğrunda özümüzü fəda eləməyə hazırıq. Çoxlu insan tələfatı var məhz Talış zonasında. Bir halda ki, bunlar deyirlər ki, rəsmi 120 min Talış var, amma tələf olanların, ölülərin sayına baxanda bu nəsə inanılası deyil ki, sözün əsl mənasında 120 min Talış varsa, bəs bu ölənlər niyə belə bunların ümumi Azərbaycan fonunda çox görsənir? Siz hörmətli televiziya tamaşaçıları, mən baxıram, fikir verirəm, biz maraqlanırıq, oxuyuruq. Bu mənim üçün çox ağırdır. Bu elə bir ki, mənim üçün elə bir şəxsi bir fəlakətdir. Çox ağır bir fəlakətdir, çox dözümsüz bir məsələdir ki, yəni bizim aldığımız məlumatlarda budur ki, ölülərin 20%-dən yuxarı bizim zonadandır, Talışlardır, bizim zonadandır. Bu çox, əvvəla bax, bütün ölənləri, fərqi yoxdur, Talış olsun, Azərbaycan olsun, kim olur olsun, Nəzgi olsun, cəm ölənlərin valideynlərinə, yaxınlarına səmimi qəlbdən başsağlığı verirəm. Allah cəm şəhidlərə rəhmət eləsin, bu çox ağır imtihandır, çox ağırdır. Fikirləşin ki, hər bir ataya, hər bir anaya başsağlığı verirəm. Ələl xüsus qeyd edəm ki, ölənlərin çoxu canımız, əzizimiz, kasıb balalarıdır, məzlum balalarıdır. Bu mənim üçün çox ağırdır. Biz əgər özümüzü məzlumlar tərəftarı hesab ediriksə, bu günləri məzlumların bu ağır günündə onların ağır bu itkilərinə şərik olmasa, bu ağırlara şərik olmasa, bu da düzgün deyir. Hayır ki, əlimizdən bir şey gəlmir. Bu insanlar Azərbaycanın vatandaşıdır. Azərbaycan hakimiyyəti onları müharibəyə çağırıb. Onlar müharibədə iştirak edir və onlar müharibədə çox böyük itki ilə tələf olurlar. Məni maraqlandıran başqa məsələdir ki, bu müharibə bir daha da sübut elədi. Həmişə bilirsiniz, deyirlər ki, bu Talışlar cəmi 100 min, Talış 200 min, heç çox vaxt bildiyiniz kimi Talış adını qadağan eləmişdir. Mənə dəyən odur ki, Talışlar hakimiyyətin yadına ancaq müharibə vaxtı düşür. Ölmək üçün, bala, Talış, o, yaxşı oğlandı, qəhrəmandı, hamısını aparırlar. Amma bir mədəni quruculuq üçün, bir Talışı qabağa vermək üçün, Talış regionlarında iş yeri artırmaq üçün, Talış regionlarını bərpa etmək üçün Talış sözü yoxdur. Hətta axırda Talış dağını istədilər, eləsinlər, yardımlıdır. Bu mənim üçün yox, mən Rusiyada yaşayıram. Biz sözümüzü deyirik, hüququmuzu müdafiə edirik.
Bu orada yaşayan talışlar için təhqirdir. Bu müharibada Azərbaycan dövləti üçün, torpağı üçün müharibada şərik olan, şəhid olan talışların ruhuna hörmətsizliyidir bu. Hətta fikirləşin ki, bu adamlar gedib müharibada ölüb şəhid verib. Ay hakimiyyət, sənin o qədər qeyrətli çatmır ki, bu xalqın adını hətta bərpa eləyəsən. Qadağan edib. Bəli, qadağan. Onların əgər qeyrəti olsaydı, həqiqi qardaş olsaydı, İlham Əli çıxardı, talış, iki kəlmə talış dilində çıxış edərdi. İki kəlmə söz və talış sözünü deyərdi. Necə başqaları edir? Onlarda qeyrət yoxdur. Haradadır qeyrət olurdu? Talış onlara lazımdır, müharibə eləsin. Əlbəttə, mənim xalqım qeyrətli xalqdır. Talış xalqı qeyrətli xalqdır. Desələr də, deməsələr də, gedib müharibə eləcək. Amma bax, siz də, sizin qeyrətiniz, bu xalqın adını siz hansı qeyrətlə qadağan elədiniz? Azərbaycan Nazirlər Kabinetinin xüsusi qərarı ilə talış olub, sizdə qadağan olunur. Bax, sizin qeyrətiniz, budur mu sizin qeyrətiniz? Bundan söhbət gedir. Əlbəttə, talış xalqı heç vaxt öz qeyrətindən qalmaz. Həmişə şəhid verib və verəcək də, o məndən səndən asılı deyil. Bu müharibə, şəhidlər sübut elədi ki, talışlar 100 min deyil. Əgər ölənlərin faizi 20 faizdən yuxarıdırsa, bizim mənbədir bunu. Mən nə Ermənistandan, nə Azərbaycandan, mən heç onları qəzetlərini oxumuram. Çünki ikisi də yalan danışır. Əgər 20 faizdirsə, deməli, mənim xalqımın miqdarı 2 milyondan yuxarıdır. Sən bunu deyil. Sən mənim xalqımın adını qadağan elə bilməzsən. Sən müvəqqətlisən, mənim xalqım əbədidir. Mənim xalqımın orada o dağlar qədər yaşı var. Sən kimsən ki, mənim xalqımın adını qadağan eləsən? Mənim xalqım bu günləri fədakarcasına müharibə edir. Mən çox istərdim ki, ey mənim talış xalqım, sənin qeyrətli heran olun. Sən öz hüquqlarını da o formada müdafiə elə. Öz adını da belə müdafiə elə. Öz mədəniyyəti müdafiə elə. Sən Azərbaycanda bu günləri ən çox şəhid verən xalqsan. Azərbaycanın idarəçiliyində də sənin bu qədər haqqın olmalıdır. Sənin yerin Azərbaycanın hambal bazarı deyil. Sənin yerin Azərbaycanda o tikinti idarələrdə palçıq daşımaq deyil. Sənin adın, sənin sanın var. Sənin yerin o torpaqların yəsisən. Özvə gəl. Özvə gəl. Başa düş bunu. Bizim məqsədimiz budur. Biz sizi nəyəsə çağırmırıq. Bu mənim üçün çox ağırdır. Mən həqiqətən istəmirdim çıxmaq. Amma bunu mənə daxili qeyrət məcbur elədi ki, çıx, deyil. Çünki ağırdır. Valla çıxdım ki, öz xalqımı bu ağır gündə, bu qara gündə baxsalı verin. Bu həqiqətən ağırdır. Mənim xalqım üçün ən ağır gündür. 20 yaş, 18 yaşından 45 yaşına qədər mənim xalqımın oğlanları şəhid olub. Çoxları meyitləri ala bilmir. Meyitlər bu günləri meydandadır. Mən yalvardım, xayiş elədim. Hər iki tərəfə ki, xayiş edirəm. Mənim xalqım meyitlərini qaytarın. Analar göz üstədir. Analar ağlardır bu gün. Qaytarın bunları heç olmasa. Söhbət bundan gedir. Biz demirik, ay xalq, bu, biz heç kəsin daxili işinə qarışmırıq. Heç kəsin şəxsi işinə qarışmırıq. Amma belə olmazdı, belə müsibət olmaz. Bu cür əziyyət vermə olmaz xalqara. Bu müharibə qurtaran deyil. Yalan danışırlar sizə. Bu qurtarmayacaq. Bu müharibənin təşkil etməyi, bu müharibəni aparmaq, heç İlham Əliyev özü istəmirdi müharibəni, çünki başa düşürdü. Bu müharibə Azərbaycana da qıraqdan nəvəzməsi olundu. Bu müharibə hər iki tərəfi müflis etməlidir. Mən bunu pandemiya nələ başlamamışdan demişdim xalqlara. Həkşi, böyük balalar gələcək və bu balalar bu dövlətləri müflis edəcək. Və budur. Kim deyir ki, bu müharibə qalacaq? Xeyr, yalan danışırlar. Paka hər iki tərəf müflis olmamış tamamilə. Xalqlar küçələrə düşməmiş, müharibə qurtaran deyil. Budur məsələ. Bütün bunların müqabilində, bütün bunların fonunda İsmail müəllim, biz bilirik ki, talışlara qarşı əlbəttə ki, haqsızlıqların demək səviyyəsinə baxanda, yəni onun belə hərdi hududunu aşmasına baxanda, yəni Milli Məclisin terminologiya üzrə orada
komitənin sədri Sayalı Sadıqova Talış adını insan şəxsiyyətinə demək alçaqlıq gətirən, xəcalət gətirən bir adlar sırasına bundan da əlavə yadınıza gəldi bir dəqiqə mən sizi istəyirəm xatırladım yadınızdadır çox belə şeylər olub hətta televizorda bir dənə Talış balası Astaraqlı balası mahnı oxudu orada o qadın ona dedi ki əvvəl get ağzında Talış ləhcəni təmizlə sonra gəl oxu yaxşı mən onlardan indi soruşuram onlar bizim balalarımızı indi ölümə göndərəndə Talış balalarını görəsəm onların ləhcəsinə diqqət yetirirlər Yoxsa Talış bugün gedib ölməlidir nəyinsə, hansısa maraqlara görə. Yəni, bu da var. İsmail müəllim, sual başqadır. Bu barada biz deyirik axı artıq. Bu müharibədə maraqlı tərəflər kimlərdir? Yəni, mən dövlətlər səviyyəsində deyirəm. Bilirsiniz, bu müharibəni başlamağında bəzi Avropa dövlətlərinin maraqları var. Çünki burada İpək yolu məsələsindən söhbət gedir və bunlar bir havası da bunu Türkiyənin əlinə edirlər. Bu Türkiyə üçün də sərfəlidir. Çünki Türkiyə dövləti çoxdan göz qoyub Qafqaza. İstəyir ki, Qafqazda hegemon siyasətini aparsın, yəqin bunu bilirsiniz. Və bunun üçün, bu hegemon siyasətin başlamaq üçün lazımdır Qafqazda siyasi vəziyyəti partlatmaq. Əgər kimsə mənim yazdığım materialları oxursa, mən bu vaxtda bir cidə yazmışam ki, bu günləri müəyyən dairələr çalışır ki, Qafqazda xaosu pozmaq mexanizmini başlasınlar. Zapustit mexanizm xaosa. Yəni, Azərbaycanda bu lazımdır ki, Azərbaycanda mən də Qafqazda lazımdır ki, bu mexanizm startını versin. Bu start həmin verildi, budur ki, indi bu müharibədə. Həmin o start. Başladı. Ona görə deyirəm, bu müharibə, bu müharibədə deyir. Yəni, bu müharibə, hörməti tamaşaçılar, məni diqqətlə qulaqsın, sonra suallar olmasın. Yəni, bu müharibə Azərbaycan, Ermənistan, Qarabağ müharibəsi deyil. Bu, böyük region dövlətlərin maraqlarındadır. Və onlar sabitliyi, mexanizmini ona görə kropkanı bastılar ki, regionda təzədə periformativ atiləsin, yəni yeyindən region bölünsün və region dövlətləri öz maraqlarını oradan öləsinlər. Məsəl üçün, Türkiyənin əsas maqsədi o idi ki, bu mexanizm buraxsın və bu Minsk qrupunda formanı dəyişsin, periformativ atiləsinlər. Bu barədə mən sizdən soruşurdum. Yəni, bu Minsk qrupunda formula dəyişitsin. Yəni ki, yeni bir oyuncu girsin Minsk qrupunda, yəni Türkiyə gəlsin, orada iştirak eləsin. Formativ, ona deyilir format. Bəli. İzmirliyə format. Yəni, mən onu da sizdən soruşmaq istəyirdim, üzr istəyirəm, sözü kəsirəm, artıq siz ona gəlirsinizdə. Mən onu da deyirim ki, yəni bu ateşkəs elan oldu. Bunun moderatoru da Rusiya oldu. Aydın məsələdir də, bu göründüyü hamız bildik. Və bu Rusiyanın moderatorluğu altındakı bu ateşkəs elan olub, hər halda indi görürük ki, necə ona əməl edirlər. Soruşmaq istəyirdim ki, bu ateşkəs və ümumiyyətlə bu sülh proqramında, yəni bu məsələnin, konfliktin həllində format var da. Yəni bu format artıq neçə ildir var. Mən onu da sizdən soruşmaq istəyirdim. Bu format dəyişiləcək yoxsa yox? Yox, bir dəqiqə, üzr istəyirəm. Bu format bu günləri Fransada, Rusiyada, Amerikada bu günləri. Amma Türkiyə istəyir ki, İlham Aliyev özü dənəsində deyib ki, İskarevsi o Türkiyə məzgürdür Aliyevi. Format dəyişilsin, Türkiyədə oraya girmək istəyir. Yəni bildiyiniz kimi bu Moskvadakı görüşlər göstərdi ki, Rusiya bunu qəbul eləmir və Rusiya başa düşür ki, Türkiyəni formata davət etmək nəticəsində ola bilər. Türkiyə bunu istəyir. Buna görə davət etmədi və bildiyiniz kimi bu Moskvada bağlanılan əsas sazişin elə məqsədi də o idi ki, göstərmək ki, biz Türkiyəni davət etmirik. Və Moskvadakı keçirilən bu görüşlər cəmiyyənin üç üzvü, formatın üç üzvü Amerika, Fransa və Rusiyanın razılığı ilə keçirildi ki, məsləhət olunmadı Türkiyənin oraya davət etməyi və bunu hamısı da bilirdi ki, bu müfəqqəti bir premiriya, yəni barışıqdır. Yəni, humanitar fəlakəti aradan götürmək üçün barışıq eləsin, meyitləri aparsınlar, yəni, girovları dəyişsinlər.
Ama biz bilirdik ki bu müharibə daim saxlanılması bir müharibə deyil. Ama bu Türkiye'nin məqsədi formata girip ve Azerbaycan'da ve Qafqaz'da öz ərazisini, öz marağı için ərazi almaq. Ve Türkiye'de gözəl başa düşür ki bu oyuna girsin, çünkü bu oyunda uduzmaq yoxdur. Həqiqətən Türkiye için uduzmaq yoxdur. Çünkü maksimum Azerbaycan'da hansı bir ərazi iddia edə bilər. Minimum isə Naxçıvan hazırdır da. Satın Naxçıvanı da ki götürə bilər. Ve resmi istedir ki bunu resmiləşdirsin. Yani bir Minsk grubunun yüzü kimi oradaki olan hərbi hissəsini resmiləşdirsin. O da Türkiye'nin biz adımlarını biz başa düşürük. Mən şəxsən buna hiç protiv de deyiləm. Ama onu tam Minsk grubuna davet etmək regionda büyük bir narazılık yaradabilir. Çünkü İran oradadır. İran sual verecek. Hardan geldi bu Türkiye? Eğer Türkiye geldi, İran da gelmiş direkt ilamalıydı. Bu da büyük bir problem yaranabilir. Nasıl buna göre de Türkiye bugün çalışır, elinden geleni eləsin, Azerbaycan devletinin bu işe kuda salıb ve İlham Aliyev özü de neçə dəfə deyib ki, Türkiye'de bu işe salmaq. Ama ben inanmıyorum ki, ne ki region devletleri, ne Rusya, ne İran, hiç buna Amerika Birleşmiş Ştatları, Fransa ve diğer büyük devletler de razılık vermeyecek. Müharibənin de, yine de bayağı dediğim gibi, yakın vaxtlarda kurtarmağı olmayacak. Bu müharibə, uzun müharibə olacak. Ben bunu da qeyd edeyim ki, yani kim başa düşür hərbidə veya dünyanın gelen preslerinden, beni yakin asan başa düşer. Zaqafqaziya Respublikaları bunlar uzun süren müharibələrə dözüm gətirə bilməyəcək. Davam gətirən dövlətlər deyil. Nə bunların iqtisadiyyatı, nə bunların əhali resursları, nə bunların hərbi resursları bunlara imkan verməyəcək ki, bunlar uzun süren müharibə aparsınlar. Ən əlxüsus indi dünyada böyük krizis olan dövrdə. O sualı mən sizə verəcəkdim. Varamlıdır ki, mənə sual verirlər ki, filan dövlətlər, filan dövlətlər hərbi texnikə verir. Hörmətli yoldaşlar, heç kəsə hava heç nə vermir. Bu günləri krizisi dünyada. Bütün dünya dövlətləri hamısı istəyir ki, öz texnikasını satsın. Eyni zamanda İsrail, eyni zamanda Pakistan. Verirlər, pulunu alırlar, qardaş. Bu deməkdir ki, kimsə kömək elədi. Buna deyirlər ki, çistə biznes. Biznesi ne kadar bir günleri İlham Aliyev'in pulu var, ne kadar Ermənistan diasporası pul bırakır, müharibə gelecek. Bu müharibə kurtaran değil. Ne kadar ki pul geldi, yani bu kredilerdeki silah satanlardı, pul gelsin. Ne kadar ki bunların pulları kurtardı, müharibə de kurtaracak ve bu devletler bankrot olacak ve bu halklar küsələrə düşecek, bu işsizler kalacak. Ve büyük bir siyasi böhran baş verecek regionda. Bu müharibənin esas məqsədi budur. Salamatlıq olsun, görürsünüz inşallah. Məqsəd budur. Ve bunu getirip çıxaracak. Ay orada Talış öldü, Ləzgi öldü, bu heç kəsin vecinə deyil. Başa düşdünüz mü? Ona göre ben öz halkıma geçen defa dedim. Dedim büyük balalar gelecek, avanturalar olacak, gözün özü. Ama biz ne, camat müharibə gedir, sən gedib deyə bilirsin ki, getmə. Yox, özü bilər. Bunu istəyir, bizə qarşı istifadə eləsinlər. Çünki kim ki səfəlidir? Heç kəs bu günləri həqiqəti danışanı sevmir. Kimə lazımdır bu gün kimizə gözünü açıb həqiqəti deyəm, heç kəsə. Görmürsən bizi tutulur günlə ya. Ne olur, məqsəd? Yəni, yox. Demək, İsmail müəllim, aydın məsələdir ki, Türkiyə, Naxçıvan məsələsində israrlıdır, yəni Naxçıvanı istəyir. Türkiyə çox şey istəyir, amma bilir ki, minimum ən azı Naxçıvanı götürəcək də. Bəli, və aydın məsələdir ki, bu cür sülh demək proqramlarında burada iştirak edən ölkələr bir tərəf olmalıdır. Bir tərəf olmalı. Yəni Türkiyənin orada maraqları olduğu halda heç vaxt o orada iştirak edə bilməz. Sadəcə olaraq bütün bu qayda-qanunlara əsasən. Biz bunu da bilirik. Və indi mən sizə bir sual verirəm. Xahiş edirəm buna çox diqqətlə qulaq asın və bu bizim üçün, bizim tamaşaçılar üçün çox maraqlıdır. Bunu mənə sualları mənə verənlər var, soruşanlar var.
Türkiye'nin Azerbaycan'da olan indiki nüfuzu özünüz bilirsin. Türkiye Azerbaycan'da çok derin nüfuzlar edilir. Hatta ailelere, evlere, televizyon vasitesine bütün hamısı nüfuz edilir. Ve bugünkü günde Talış Türk Erdoğan'ını özüne lider bilir. Bu da var. Sizce Erdoğan'ın birbaşa Türkiye'nin Azerbaycan'a bu cür nüfuzu İlham Əli için tehlike değil mi? Çok güzel sualdır. Siz görürsünüz son zamanlar, ben bakıyorum, bu tabii bir meseledir. Azerbaycan Türkiye'ni tamamıyla bırakıp bütün prostranstva yoktu. Azerbaycan'ın medeni, ideoloji prostranstvası bugünleri tahvil verilir Türkiye'ye. Aynı zamanda bugünleri hərbi de demek olar ki bütün Azerbaycan'ın hərbi generalları, ne bileyim kimleri, ofisiyelleri, bu ofisiyelleri artık Türkiye'den priyamı tapışı kalırlar. Bu ne ki Azerbaycan için? Bu ümumi Azerbaycan'ın başı bilesi, baş tərpədən olanlar yoxdur. Onların hamısı təhlükədir. Bu büyüleri Azerbaycan'da miyak gidirleri, yani çok yumuşak okupasiya gedir. Sen bir eşitmişsen pamponla baş kesmeyi. Büyüleri Türkiye Azerbaycan'ın başını pamponla kesir. Özü bilenleri, özü biz söz değil biri. Ben şahsen buna bakıyorum. Bu tabii bir mesele. İşgal edir de medeni. Bu da işgal edir. Bu ülkedeki yani bunu ekspertler bilir, yani güclü siyasetten meşgul olan adamlar bilir. O devleti işgal etmek için onun ideolojisi işgal olunmalıdır. Bugünleri Azerbaycan'ın ideolojisi, medeniyeti tamamıyla işgal olunur. Bugünleri Azerbaycan'da yani enenevi dini olan Şiyeliğe karşı büyük hücumlar olur. Tehkirler olur. Ben son zamanlar fikir veririm. Hatta Şiyeliğin bayrağı olan İmam Hüseyin'e karşı tehkirler yandırılır. Artık bunun sebebi nedir? Mescitler açılmır, yani, bağlanır. Bunun sebebi odur ki yani Türkiye artık tüm maskanı çıkarıp kırmızı kartı keçip artık keçip yüngül hücumdan büyük hücuma. Bu dini sütünü dağıdırlar Azerbaycan'da. Bu Azerbaycan için, Azerbaycan devleti için büyük fesatlar yaratacak. Büyük fesatlar yaratacak. Büyük problemler olacak. Ben size diyeyim bunu. Biz, ben bunu bir Talış diasporası sadece kim diyeyim ama sadece olarak bir ekspert gibi fikrimi diyeceğim. Ve hiç kimse benim sözümü siyasetleştirmesin. Ben alim kimi, öz gördüğümü diyeceğim. Kim ister kabul etsin, ister kabul etmesin. Özü bilirler. Bu büyük fesatları getirip çıkaracak. Bu Türkiye'nin bu hareketi regionda nakli formada balansı pozur. Ve region devletleri çalışırlar ki bu veya diğer formada Türkiye'nin başa salsınlar. Ki balans bozulmasın. Ama bu mümkündür. Artık Türkiye enceleri çıkarıp harekete geçip ve bildiğiniz gibi bu Moskva'da bağlanan sazişin esas da karşı olan taraf da Türkiye'ydi. Çünkü Türkiye için sarf eləmir. Türkiye haos yer ve bu haos da Kafkaz'a, Cənubi Kafkaz'a nüfuz etmek istiyor. O cürən. O ki kaldı, yani bizim pozisiya, bu Türkiye mövqeyimiz. Mövqeyimiz, bizim mövqeyimiz budur. Yani bunun ne Bakı'da ne olabilir, Naxçıvan'da ne olabilir, Şamakı'da o özleri bilenler Gəncədə'de. Bu bizli değil, yani bize aidiyeti yoktu bu işi. Burada İran var, burada Rusya devleti var ve diğer devletler var. Bizim mövqeyimiz budur ki bizim region Türkiye'ni kabul etmir. Kim elir eylesin? Bizsiz. Ve bazıları adamları bugünlere koda salıblar falan ama bu nağıllardı. Türkiye bizim regiona bırakılmayacak. Ben bunu size tam emin edeyim. İstir 1 milyon adam bu işte nasıl eylesin? Hamısı mahvolup gelecek. Bizim region Türkiye hiç kez vermeyecek. Alal husus
Xəzər yanıyor. Və ona görə mən deyirəm ki, böyük bəla olacaq, böyük müharibələr olacaq. Və nəzərə alsaq ki, bugünləri, nəzərə alsaq ki, bugünlər artıq dünyanın aparıcı dövlətlərin kəşfiyyat orqanları rəsmi bəyanat edib ki, regionda terrorçu qüvvələr gəlib. Bu artıq İsmail Şabanovun və yaxud Zabir Məhrəmovun və yaxud asıl bir qəzetin sözü deyil. Bu dünyanın aparıcı dövlətlərinin, kəşfiyyat orqanlarının və rəsmi dövlət orqanlarının verdiyi bəyanatdır ki, regiona bugünləri küllü miqdarda terror orqanları, terrorçular gətirilib və artıq mən elə bilirəm ki, yaxın bir vaxtda artıq müharibənin adı dəyişiləcək. Buna Azərbaycan-Ermənistan yox, buna ad qoyulacaq Qafqazda terrora qarşı mübarizə. Bəli, mən onun da sizə demək istəyirdim. Siz o sualı vermək istəyirdim. Siz həmişə mənim suallarımı qabaqlayırsınız. Bu da bizim zonada gedən bu proseslərin sizin tam xəbəriniz olmağından demək xəbər verir. İsmail müəllim, bu barədə axı xarici Rusiyanın xarici kəşfiyyat rəhbəri Narışkin deyib. Düzdür də. Və mən istərdim ki, onu da sizdən soruşum. Bu terroristlər necə intiqal eləyib, necə gəliblər, necə gətiriblər, hansı yolla Azərbaycana gətiriblər və bu barədə istədim bir kəlmə deyərsiniz və bu terroristlərin Azərbaycanda olması kimin marağındadır və bunların nəticəsi nə, fəsadları nə ola bilər? Bizim üçün maraqlı deyil əslində, biz bəli məlumat var, amma maraqlı deyil ki, bu necə gəlib. Bizim üçün maraqlıdır ki, bu ora niyə gəlib. Mən günlərin bir günü İranın bir hərbiçisi ilə söhbət elədim bir bayramda. O dedi ki, biz getdi vaxtı ikən Suriyaya. Suriyada yəni ki, bu terrorçuların qabağını tutmaq üçün hələ ki, Əsədin dil yoxuna da girmirdi ki, bəs belə bir oyunlar olacaq. Bir axırda bizi çağırdılar, hərbi naziri Suriyanın dedi ki, siz bura niyə gəlmişsiniz? Siz buraya gəlmişsiniz, bizim problem yaradırsınız. Burada nə terror var, nə terrorçular var, nə bir şey. Çünki sən belə bir, bu mümkün deyil, onların burada nəsə eləməyi. Bizim dövlət, yəni möhkəm durur. Amma deyir, biz qayıtdıq, sonra Suriyədə bu hadisələr baş verdi. Biz əlbəttə, yəni bu, həmişə bu terrorçular elə bir məqsədlə gətirirlər. Güya bu ölkəni, nə bilim, kömək eləməyi, nə bilim, bu Qarabağ müharibəsi, əslində bu Qarabağ müharibəsi özü elə bir povod verir. Böyük bir hadisələrin başlamaq üçün povodur. Bunlar əlbəttə ki, təyyarələrlə gətirilir. Bunlarla məşğuldur. Türkiyə kəşfiyyat orqanları bu da məlumdur. Və dedim axı, bunların oraya gətirmək üçün əsas məqsəd həmin o xaos mexanizmini buraxmaqdır, knopkasını basmaqdır. Düyməsini. Bəli, o düyməsini düzdür. Onlar Qarabağ müharibəsində ola bir şey iştirak edəcəklər, eləməyəcək, amma bu məqsəd o deyil, məqsəd başqa şeydir. Məqsəd İran sənədlərində xaos yaratmaqdır. Əsas məqsəd budur. Digər tərəfdən də Rusiyanın sənədlərini pozmaqdır, problem yaratmaqdır. Çünki orada əsas olanlar elə Qafqaz xalqlarıdır, Urtasiya xalqlarıdır, ərəblərdir. Və mən buradan tam səmimi istədiyim ki, bunların əsas bu barizəsi şiəliyi, çünki onlar şiəliyə düşmən kim baxır. Bunların məqsədi bütün Araz çayı boyu ta İran sərhədlərini götürmək. Eyni zamanda əsas onların udarları bizim talışlara olacaq. Bütün sərhəd boyu. Orada genofondu dəyişdirmək, orada dini dəyişdirmək və bütün İran sərhəd boyu İran dövləti üçün problem yaratmalıdır. Bunu da İranlılar yaxşı bilir. O da öz sərhəd boyunda 200-dən yuxarı tank, neçə min artilleriya orada yerləşdirilib. Artıq. Amma artıq o da yüzsüz ki, onda keçəcək ki, xeyli insanlar qırılacaq. Və Rusiyada bildiyiniz kimi o da öz hazırlığını görür. Bu artıq bu ki gecdir, proses baş verib. Yəni bu baş verdi. Siz də artıq gördünüz ki, Moskvada danışıqlar baş tutmadı. Yəni bizim dediyimiz oldu bu müharibə gedəcək və tamamilə bu böyük senaristlərin senari əsasında bu iki dövlət zəifləşdirəcək və orada şərait qurulacaq ki, Suriyadan çıxan teröristlər orada meydan oxumaq üçün.
Ve oradan bu iki devletle təsir eləmək üçün nəticəsi de ki, böyük fəsadlar olacaq. Bunu ki biz de bilmərik, bunu ki siz görəcəksiniz. Allah xalqımızı naxşardan, bu cür balalardan, bu cür fitnələrdən uzaq eləsin inşallah. İsmail müəllim, Azərbaycan ordusunun komandanlığı səviyyəsində bizə çatan xəbərlərə görə Türklərə qarşı müxalif qüvvələr var. Komandanlığı səviyyəsində, ən yüksək səviyyədə. Bu arada ne diyebilirsiniz? Bilirsiniz, ben buna inanmıyorum. Bu söhbətdir, bu bilirsiniz, bu çayxanada gelen söhbətlərdir. Ola bilsin, hansısa bir general kimse xoşlamır, dilleri nəzmət, dinle, nə bilim, problem var, zat var. Belə deyin aslında, benim fikrimcə belə deyin. Benim fikrimcə, Türkiye orada əsas ona müxalif olan qüvvələri sıradan çıxara bilib, Hərbi Nazirliyindən. Nə ki, Hərbi Nazirliyindən, ümumiyyətlə Azərbaycan dövlətçiliyindən, dövlət strukturlarından onlara müxalif olan qüvvələri sıradan çıxara bilib. Bu günləri hərbi komandanlıq, yəni real bu günləri müharibə edən qüvvələr Türkiyə milli hərbiçilərdir. Onlar üçün Türkiyə bayrağı daha üstündür. Onlar üçün Türkiyə daha əzizdir. Onlar üçün Türkiyə dövlətçiliyi daha müqəddəsdir. Nə ki, Azərbaycan. O adamlar Azərbaycana baxırlar, Türkiyənin bir hissəsi kimi. Bunlar belə, onlarda belə bir and var. Hər şey Türkiyə üçün, hər şey Türkiyəyə görə. Yeri gəlmişkən Azərbaycanı da deyir, biz Türkiyəyə qurban verə bilərik. Bunlar reallıq budur. Sən özü aldatırsan, desən ki, yox, hərbi nazirində, nə bilim, müxalif, yaxşı varsa hani bəs? Ola bilsin kimisə var, amma səsini çıxarda bilmir. Yaxşı varsa hani bəs? Amma biz görürük ki, reallıq, hərbi idarəçilik, Türkiyə milli hərbi, hərbçilərin əlində, yəni vaxt budur da, fark budur. İsmail müəllim, siz söhbətinizdə vurğuladınız ki, biraz öncəki ölkələr, hər iki ölkə uzun müddətli müharibəyə duruş gətirə bilməzlər. Və bu da müharibə zolağında, müharibə zonasında cəbhə boyu, ümumiyyətlə ki, hər iki ölkədə humanitar fəlakətə gəlib çıxarda bilər, gətirib çıxarda bilər. İstərdim ki, bu arada fikrinizi biraz da tamamlayasınız. Çox maraqlıdır. Hansı ölkə nə qədər yəni gətirə bilər duruş? Yəni bu bütün bunların bu cavabın yəni əksində, arxasında o icebergin görünməyən tərəfində nələr durur? Əgər mümkünsə maksimum bu arada bizim tamaşaçılara yəni məlumatlandırarsınız. Siz bu aslıdır, kimin nə qədər pulu var? Bütün bu oyunlar bu pulların başındadır. Deyirlər ki, Türkiyə Bakıda 3 ili keçirdi. Siz bilirsiniz ki, o hamısı İlham Əliyev, Azərbaycanın pulu hesabı nə idi? Hərbi təlimlərdə. Yəni, o onun pulunu Azərbaycan, Türkiyədə pulları hesabına idi. Türkiyə pulsuz heç deyilə bilmir, heç deyiləmir. Türkiyə Azərbaycana baxır öz resursu kimi. Yəni, resursu kimi baxır, oradan pul qazanmaq. Eyni zamanda bütün dünyada, bu günləri bizim pulumuz var, pulumuz var, bu müharibənin də səbəbi bu ölkələrdə olan bu pulları əlinə almaqdır, bu filisləşdirməkdir. İndi baxır kimin nə qədər pulu var. Mən deyirəm, bu, bunlara silahlar satılacaq. Siz baxın da görün də, xırda bir dövlətlər, yəni böyük silahlar alıb. Hansı ki, bu silahlar elə bilərdi ki, bu pullar o regionun inkişafına sərf oluna bilərdi. Bəli. Böyük inkişaflar, böyük binalar, böyük nə bilim nələr. Mənim yadıma gəlir, bizim şəxsən, mənim ermənilərlə kontaktım olub, Qarabağ erməniləri ilə, biz belə bir formula qabağa verdik. Şəxsən mən belə bir formula qabağa verdim, təklif verdim ki, bu Paşinyandan sonra da, bu yəni Paşinyan hakimiyyəti gələndən sonra ki, regionda sülh ideyasını verə qabağa. Yəni sülh verə qabağa belə bir təklif. Biz tanışlar qarant veririk, hər iki tərəfə. Yəni bizim hər iki tərəfində problemimiz yoxdur. Biz regionda sülh yaradırıq, ya vahid bir prostranstva yaradaq. Yəni bir... Bəli, dairə, bir çevrə. Çevrə yaradaq. Bütün xalqlar orada sülh yarasın, müharibə olmasın. Çünki mən gözəl bilirdim ki, bu müharibənin qalibi olmayacaq. Bu müharibə regionu məhvə gətirib çıxaracaq. Biz bunu bilirdik. Mən hələ Belgiyada olanda Uğurda mən məlumat aldım ki, bu xalq, bu
bu daireni, bu halklar birbirini müflis edecek, mahvedecek de birbirini. Ve biz çıkış edelim ki, gelin sülh yaradak, biz garant kururuz, halk arasında sülh yaradak. Koy bu halklar müharibe yok, birleşsin bir yere, bir federalizm yaradak ki halkları yaşasın. Ve her iki tarafta bizi başladılar gülle tutmağa. İster Yerevan'dan, ister Bakı'dan. İlham Ali maktub yazdı Paşinyan'a, aziz kardeşim Nikol. Bu Talıştan'la bu Qarabağ Ermenilerinin birleşmesi, dostluğu bizim ikimizin için büyük bir faciye getirip çıkaracak. Hem sen için hem bizim için. Hayş edilen bunların imkan vermeyin. Ve ben de bunun avazinde serhatta olan sabitliğe garant veririm. Öyle bir şey oldu. Biz hatta istedik ki İnisirva'da ile orada plenleri değiştirmeyle. Plenler bunları versin, bunları versin, bunu ilettirin. Ben fırsattan istedim ki bu neyine? Böyle bir süt ideyesine çıkışına koymadılar. Sen bilirsen de ki benim başıma ne oynat çarptır. İster Ermenistan'dan, ister Bakı'dan. Da bizi nece güyle paraylamadılar. Kabahu koymadılar ki bu süt baş tutsun. Neticede bu budu meydanda 10 binden yukarı ölü, 10 binden yukarıdaki yaralı. Her iki övlette devletteki bankrot olur. Hala bunun bu müharibanın sadası bundan sonra çıkacak. Halklar indi, cemaat peçe isteyecek, maaş isteyecek, o birisi olmayacak. İki tane bankrot meydanda. Bak budur bunun neticesi. İsmail Mellim, bize çatan habere göre artık bu Gəncə, ümumiyyətlə o müharibə zolağındakı o müharibə cəbhə xəttinə yaxın Azərbaycan rayonları var. Çoxlu qaçqınlar var. Hətta gedib Talışda da, yəni Talış torpağında da onlar var, Talışistanda. Yəni bu nə qədər mənə xəbərlər gəlib çatıb deyirəm, bilirəm ki hər halda siz bu işi məndən də biraz yaxşı bilərsiniz ki qaçqınların gəlməyi bu məhz onu xəbər verir ki artıq müharibə öz məcrasından siz demişkən çıxır və bu fəsadlar barəsində nə deyə bilərsiniz? Bu qaçqınlar axır bu nə ola bilər? Siz Allah Taala heç kəsi yurdundan qaçqın eləməsin. Mən həqiqətən sənə deyim, mənim vallahi ürəyim ağrıyır. İnsan necə öz evindən, yurdundan qaçqın düşər? Biz həmişə bizim Talış xalqı, bizim yurdumuz həmişə biz çətin dövrün qardaşları olmuşuq, dostları olmuşuq. Hələ indi yox, hələ Şamakıda zəlzələ dəyəndən dövrdən Talışlar qaçqınları qəbul edib. Evlərinə bıraxırlar. Bu masalı, yardımlı, nə bilib hara. Bunlar hamısı vaxtı gec gələn qaçqınlardır. İndi bu günləri Talışları bayan biraz söylürlər Talışları. Həmin o qaçqınlardır. Hələ 90-cı illərdən gələn qaçqınlardır bu günləri. Qardaş biz qəbul edərik. Çörək də verərik. İdiası gəlmişsiniz, hörmətlə yanaşın. Gəldiyin yerə hörmət edin. Gəldiyin yerlərə qoy xalqın hüquqlarını qəbulləsin, tanısınlar. Hörmətsizlik eləməsinlər. Bu günləri gəlirlər, sabah deməsinlər ki, bu bura bizim torpaqlarımızdır. Siz kimsiniz, siz qonaqsınız. Deməsinlər, Talış dağları yox, yardımlı dağları. Belə söz eləməsinlər. Gəlmişsiniz, gəlin. Yoxdur, biz sizi yedirərik. Biz sizi kim izlərik, biz sizi geyindirərik, amma gəldiyi çörəyə hörmət edin, gəldiyi yerlərə, xalqlara hörmətlə yanaşın, mədəniyyətimizi hörmətlə yanaşın, tariximizi hörmətlə yanaşın. Bu qədər. Zabir Məlim, bəlkə qurtaraq mən... Biz xəbər də çatıb ki, bu saat qurtararıq, bir iki sualla cavab verin, bir xəbər də çatıb ki, məhz bu qaçqınların bizim Talış zonasına yerləşdirmələri, məhz bu etnik tərkib ki var, mozaikada deyirlər. Mozaika hətta demək zənci, demək sifətlərin dəyişdirilməsini deyirlər. Yəni mozaika demək olmaz, etnik tərkibin bizim zonanın etnik tərkibin dəyişdirilməsindəndir. Bəli, bəli. Bu barədə nə deyirlər? Çox gözəl, bəli. Mən bu haqda konkret danışmaq istəyirdim. Məqsəd budur. Etnik tərkibi dəyişdirmək. Yəni, orada türk dilli xalqların artırmaqla Talışları azaltmaq və Talış faktorunu regiona çıxartmaq. Mən bunu tam əmumiyyətlə deyim.
müracaat eləmişdir xalqıma, istəyirdi ki, Azərbaycan hökuməti ki, sizin bu planlarınız artıq gecikib, bu alınmayacaq. Səbəbi bu idi ki, əzizim, artıq talış məsələsi regionda bir faktordur. Və bu elədiyiniz bu hərəkətlər sizin başınıza bala olacaq. Və orada xalqlara deyirəm, bu alınmayacaq, çünki artıq talışlar dünya tərəfindən qəbul olmuş faktordur. Və bu müharibədə mənə hansı ölkədən zəng olunmadı. Qardaş, heç kəs imkan verməyəcək talışların məhv edilməyinə. Bu axmaqlığından əl çəkin, ayıbdır, belə şey eləməyin. Dostluqdur, siz dostluq eləyək, qardaşlıq eləyək. Mən xalqımın, sənin üçün gedin müharibə ilə xalqın ayağının altını qazma, ayıbdır. Bu sizin üçün ayıbdır, dünya sizə gülər. Heç vaxt sivil xalq, sivilizovani xalqlar bu hərəkəti eləmir. Nəhayət gəlin, baxın da bir ətrafa baxın. Yaradan xalq olun, dağıdan xalq olmayın. Elə çalışın sivilizasiya yaradan xalq olun. Hökmən baş kəsən olmayın, ayıbdır. Bunlardan imkan eləyin. Gəlin bir-birinizi əl tutaq. Bir-birinizdə hörmət yaradaq, ətrafdakı xalqlarla hörmətlə yanaşın. Əl çəkib baxmaqdan. Bu alınmayacaq, bu mümkün deyil. Heç İsmail Şabanın yox, ey. İşte dünya buna baxır. Əlçəki belə şeylərdir. İsmail müəllim, aydın məsələdir ki, bu müharibə heç kim üçün sərf eləmir. Ümumiyyətlə, müharibə bütün dünya təcrübəsində insanın həyatı boyu Adəmdən tutmuş xatəməcən göstərib ki, heç bir xalqa xoşbəxtlik gətirməyib və gətirməyəcək. Ancaq gözyaşları, dərd, bəla və bu kimi insana demək, ağırlıq gətirən məqamları gətirəcək. Sadəcə olaraq mən istərdim ki, siz bir talış diasporasının rəhbəri kimi, bir məhsul şəxs kimi indi Rusiyada bu talışlar var. Bilirsiniz, bu müharibə ərəfəsində, ümumiyyətlə müharibə zamanında gördünüz ki, bizə qarşı ümumiyyətlə çoxlu siyasi, belə bir deyək də, talışları belə lozunglarla irəli aparmaq, hansısa maraqlara görə qurban vermək və kimisə xain, kimisə vətənpərvər adlandırmaq kimi bu cür məsələləri biz gördük. Bu sosial şəhifələr, bu sosial şəhifələr bizə göstərdik. Ona görə mən istəyirdim ki, siz bütün bunların fonunda bir artıq Rusiyada yaşayan talışların yox, ümumiyyətlə bütün talışların sözünü deyən bir insan kimi xalqa müraciət edəsiniz, deyəsiniz ki, bəs, yəni bu işlərdə çox belə pragmatik olmaq lazımdır. Biz xalqımızın genofondunu nəyə görəsə məhv eləməyə hazır deyilik axı. Bu genofond gələndən sonra talış nəyə lazımdır? Biz ancaq deyə bilərik, məsləhət edə bilərik. Birinci, sizin o xain məsələsi, əziz və hörmətli xalqım, və bizi işidənlər uzandır o gün, yaxındır. Yaxın bir vaxtda siz gözünüzlə görəcəksiniz, sizin düşmənləriniz kimdir, xainlər də kimdir. Mən demirəm, buna belə bir fikrim də yoxdur. Özünüz hər şey görərsiniz. Çünki deyəndə suallar yaranır. Hər şeyə yaxın bir zamanda siz şahid olacaqsınız. Kimdir xainlər? Və xalqı qırdıranlar kimdir və nəyə görə qırdırıblar? Bu bir. İkinci, axı biz demişik, ay xalq, provokasiyalara getməyin, böyük provokasiyalar olacaq. Bilə vasitə, ələl xüsus, bizim xalqımızı qıracaqlar, qabağa verəcəklər. Çalışın, qoruyun özü, çalışın, maksimum qanun çərçivəsində çalışın. Öz canınızı qoruyun. Təhlükəsini qoruyun, canınızı qoruyun. Biz demişik bunu da, nə qədər deyərlər. Bu da nəticəsi bugün və onun son nəticəsi də yaxın bir vaxtda görəcəksiniz. Biz yana danışmışıq, ya sizə təbliğat aparanlar, bizim sözümüz həqiqətdir, ya bizi söyənlər, hamısını yaxın günlərdə özünüz görəcəklər və heç bunu xalqa demək də mənası yoxdur, çünki xalqın gözü tərəzidir. Xalq yaxın bir vaxtda özü görəcək, kim onlara həqiqəti deyib, kim onlara düzgünlüyü deyib, və kim onlara düzgün yol göstərib? Bu günləri xalqı aldatmaq asan iş deyil. Bu günləri artıq
İnternet dövrüdür. Dünya hamısı birbirine alakalıdır. Büyünlere her şey göz kapağındadır. Hara kavga yaparlar, hara itelirler. Hansı provokatörler? Bunu halk öz gözüyle görür, artık bunu görür. Artık halkın gözü açılıp her şey erini ve düzgünden ayrılır. Biz öz sözümüz asas olduğu çetin olup en çetin vakta herkes bunu edebilmiyor ama biz hakikati halkımıza demişik. Bizim üzümüz ağdır. Sabah bize hiç kimse diyebilmez ki bizi kimse başa salmadı ve biz her şeyi demişik ve sabahdaki halkın kabuğunda da bizim dilimiz olacak uzun. Bizim dilimiz güde olmayacak. Sözüm bu kadar. Hürmetli kardeşim. Yemek yine ben diyorum. Akırıncı sualdı artık. Yani bu Gəncədən ve başka o rayonlardan insanlar ki məcbur olup köçürlər. Alpus'ta bizim zonaya var yerleştirirler. Yani bu da elə məhz bizim milletten bu kadar insanların kırılması, şehit olunması ve bu yandan da bu insanların bizim zonaya məcburi köçürülmesi elə bu etnik tərkibin değişmesi planı belki de belə deyil. Bəli, etnik mozaikanı değiştirmek budur, maksat budur. Tamamıyla budur, bəli. Alar xüsus dedim axı, bu canım zonası deyirlər olar, bu talışları yaşayan. Bu, bunu ben neçen evde demişim, burada talışlar yaşayır. Bu, buna dilin İran dili xalqlar. Yani talışlara İran dili xalqlar dinler. Bu da yerleşir Xəzər dənizi ilə İran sərhədində. Ve burada müharibə salınacak plan oldu. Yani burada mozaik dəyişilməli, talışlar arada götürülməlidir. Çünkü talışlar əsnamlı Osmanlı şeydiler, proyektiler, Pan-Osmanski. Neo-Osmanizm. Neo-Osmanizm proyektinin kabağını tutan şartlardan biridir. Siz görmüşsünüz bugünleri, esas Pan-Türkizm siyaseti bizde aparılır talışlara. Çünkü onlar istiyorlar ki, onların fikri bilədi, onlar səhv edilir elbette ama onların fikri bilədi ki, yani bütün sənət boyu talışlar olmamalıdır. Talışlar bu Neo-Osman imperiyasının proyektinin kabağını tuturlar. O da bütün güvveler bir günleri seferber olunup, tek Türkiye değil, başka güvvelerde. Yani ister müharibə vasitəsiyle, asimilasiya ile asimilasiya, fayaxud diğer halkları oraya köçürme şartıyla balans değiştirilsin. Bak, söhbət balansdan gelir. Bu da ben size deyirəm, bu alınmayacak. Bu mümkün değil, çünkü artık dünyanın bu işten haberi var. Şimdi ben buradan Almanya'ya gidip bu haqda daklat edeceğim. Orada yığışacak böyle adamlar. Dünyanın bütün yerlerinden oraya gelecekler, benim burada takladığım olacak, vaziyetim bu yerde. Hudu ki bu Türkiye ve Azerbaycan çocuğu bağ başa gelecek. Bunun altından çıkabilmezler. Evvela altından çıkabilmezler ki artık dünya bugünleri tasdik edip ki ölenlerin sayı çoktur. Bu ölenlerin içinde talışlar çoktur. Her iki tarafta ölenler çoktur. Bu cinayetti. Haygıda böyle cinayetti. Bunun böyle fasatları olacak. Ben bilmem bu hakimiyet bunun altından nece çıkacak. Mən elə gəlir ki, bu müharibə uzun çəkəcək ama müharibədən sonra büyük bir beynəlxalq bir proses gələcək. İndi bu necə olacaq bunu deyə bilmərəm. Hələlik bu qədər. Sağ ol, İsmail müəllim. Demək, mən sözümün axırında demək istəyirəm ki, əziz bizim talışlar, əziz izləyicilər, biz heç bir xalqa qarşı deyilik. Bəli. Bütün xalqlar bizimlə dostu. Qardaş bizə qardaş deyir, dost deyir, biz də onunla dostuq. Milliyyətindən, dinindən, irqindən asılı olmayaraq. Bunu bilməlisiniz. Bu bir. İkinci. Biz bütün müharibələrin əleyhinəyik. Bütün konfliktlərin müharibə yolu ilə həll eləməyin əleyhinəyik. Bu həll olunası da deyil. Bu 2, 3. Və mən o talışlara deyirəm ki, bugünkü gündə Türkiye ve Azerbaycan bayrağlarını kaldırıp öz profillerinden başka yerlerde koyup fəxr eləməklə, fəxarətlə deyirlər. Bundan fəxr edirlər. Bugünkü talış ve Azerbaycanlı Türkiye bayrağının yox, Azerbaycan ve talış bayrağının fəxr eləməlidir yan yana. Bu haçan mümkün olsa bil ki bizim talışların da haqqı artıq bərpa olunmaq üzrədir. Bununla da bugünkü söhbətimiz sona yetir. Xatırladım ki bugün studiyamızın qonağı Rusya Prezidenti yanında Milli Məsələ üzrə Şuranın üzü və Rusya talışlarının, talış diasporasının Prezidenti İsmail Şabanov idi. Çox sağ olun İsmail müəllim. Allah sizdən razı olsun. Allah razı olsun.